İndiki gəlinlər niyə dözümsüzdür? İndi gəlinlər qudurub. Bizim vaxtımızda olsaydı, çörəklə bir qaynənəmiz bizə çörək vermirdi. Çörəyi qoyurdu sandığa, o Allah haqqı. Kilitləyirdi, acından ölürdü. Yoldaşım evə gələndə, sürfə açılanda icazam olurdu ki, mən də o sürfəyə yaxınlaşam. İndi gəlinlər qudurub. Nə istəyirlər, onu olur. Nə istəyirlər, hər bir, heç qaynəni saymırlar. Heç qaynənəni qaynənə bilmirlər özlərinə, oğul. Onlar qudurmuşluqdan belə olublar. Nə istəyirlər, alıb gətirib verirlər onlara, gəlinə. Ürəyi xatırı nə istəyir? Geyim də, yemək də, hər bir şey. Amma gəlinlər özləri pisdir, qudurublar. Bizim vaxtımız olsaydı, bizim çəkdiyimizi çəksəydilər onlar. Axılları başlarına gələrdi. İndiki gəlinlərə deyə bilmərik biz. Heç bir söz deyə bilmirik, belə eləmə, elə eləmə. İndiki gəlinlər, əvvəlki biz gəlinlər olmuşuq ki, sulu olmuşuq, canımız sulu olub. İndiki oğlanlar da, bilirsən necə olub, indi siz üzümüz yaxşı görürsünüz, oğlan da 41-45-də qalıb kişilərdə. İndi belə olub, zəmanə belədir. İnsanlar belədir, zəmanə elə zəmanədir. İnsanlar hamısı dəyişilib, deyə belə. Aldığı tərbiyədən asılıdır, evdə gördüyünü. Çünki hər insanın eyni psixoloji durumu eyni olmur, düşüncələri eyni olmur. Xırda problemlərə görə, yəni evdə narazılıqlar olmaya bilər. Bəzən xırda problemlər böyür, daha böyük problemə çevrilir. Valla birisən əqidələri yoxdur onların. Mən belə fikirləşirəm ki, dözümü ona görə yoxdur ki, onlar elə bir çətinliyə tab gətirmirlər. Amma bizim dövrümüz o qədər çətinliyə olub ki, hər şəyə dözüb 45 ildə ailəliyik yalnız. Niyə dözümsüzdürlər? Nədən irəlcəyib? Problemləri çoxdur onların. Mən şəxsən, məndə də oğlanlarım var. Deyir, qızların kriteriyaları çoxdur. Elə istəyirlər, hamısı birdən həll eləsinlər. Bu da düzgün deyil axı, zəmanə ilə gərək getdiyin oğlana uyğunlaşasan, getdiyin ailəyə uyğunlaşasan. İndikilər uyğunlaşmır, ay oğul. Öz bildiklərini istəyirlər eləsinlər, böyük-kiçik saymırlar. Adı ilə transportdan götürürəm, adam görürlər, qulaqlarına naşdınki taxıb. Böyük-kiçik sayan yoxdur indi, ona görə. Mən belə fikir əsirəm, valideyn tərbiyəsi əsas burada rol oynayır, əsas valideynin tərbiyəsidir. Mən məsləhət görürəm ki, dözümlü olsunlar, hər şəyə dözsünlər, aza da, çoxa da, getdikləri ailəyə uyğunlaşsınlar, qani olsunlar. İnsanlar ona görə aqressivdir ki, çatışmamazlıqlar var. Çox çatışmamazlıq var. Bəs xala, indiki gəlinlər niyə aqressivdir, niyə dözümsüzlər? Mən də onu bilmirəm. Bilmirəm niyə belədir. İndiki gəlinlər belə dözümsüz olur. Şeylə bilir, oğlanı götürüb apıra bilərlər onun üçün. Deyir, hə, bizi çox istəyir, nə desək onu eləyəcək. Onda görürlər, alınmırsa gec olur, aralanır. Boşanmaza görsən çoxdur. Evdə kişinin sözü ki, bir oğdursa ailə çox gözəl gedir. Yox, əgər kişi də qadınla bərabər addımlayırsa, əlbəttə ki, orada nəsə problem olur. Həmin o dözümsüzlüyün arxasında çox şeylər var. Nəfs 17 dənə kitabdır. Bizim ümumiyyətlə yer kürəsən nə qədər müsəlmanlar var, onların başının bəla çəkdiyi hamısı nəfsindəndir. Düzdür? Bizim cavan uşaqlarımız, qızlarımız, oğlanlarımız, onlar da bəzən öz nəfslərinin qurbanı olurlar. Cavankən görürlər, seçirlər, eşq bəla. Ondan sonra görürsən ki, bir ay, iki aydan sonra boşanma, hərə bir alimiyyətlə məhkəmələrə müraciət edirlər.